kasıblarla aramız yok. Mən yetim neyniyim yoxsulluğumda? Mən yetim neyniyim yoxsulluğumda? Qalmışam küçədə, avarayam mən. Sizin evinizə pul gəlir vagonla, bir halal tverəyə bicarəyəm. Dünən axşam bir yada salam vermişsən. Adımı çəkmişsən, dayan demişsən. Hava da qarlı olur, zəif görmüşsən. Kədərli halında yolun geçmişsən. Deyirlər üzündə qəm-kədər artıb. Gözlərin ağlamaqdan yaman saralıb. Görən niyə belədir həyat qanunu? Heç neçəyə satdılar yazıq məcnun. Mən nədən danışım, nələrdən deyim? Biraz da sən danış, biraz da sən din. Sənin yollarında getdi gəncliyim. Avara söyləyib güldü sevdiyim. Avara söyləyib güldü sevdiyim. Gör necə çətindir sevi bitirmək. Axı bu sevgini bitirmək olmaz. Mənə ümid verib çıxıb gedirsəm, mənim ümidlərimi bitirmək olmaz. Ayrılmaq istəsəm inan ki gülüm, üzünə baxmadan çıxıb gedərəm. Sən mənsiz qalanda çəkərsən zülüm, bütün ümidlərini yıxıb gedərəm. Üzünü çevirib, üzünü çevirib küsüb gedəndə deyərdim incimə mesaj yaz mənə. Sən demə ayrılıq bəhanəsiymiş, yalanlar edilmiş o qınaz mənə. Verdim xoşbəxtliyimi yolunda səni, yerinə dözülməz kədər gətirdim. Əlinə götürüb eşqin xəncərin əmanət vicdanı qətlə yetirdin. Bu canım Allahın əmanətidir. Bu canım əmanət. Bu canım Allahın əmanətidir. Xəyanət edirsən əmanətə sən. Xəyanət edəndə düşünməyirsən, bu yolla gedirsən qiyamətə sən. Bizim kitabımızda xəyanət olmaz. Fələk kasıbçılıq öyrədib bizə. İnsan bir parça daşqaşa satılmaz. Bu sözlərim yəqin izahdır sizə. Gəlmə mənim yanıma qəbirsanlığa. Gəlmə mənim yanıma qəbirsanlığa. Orada dostlarım var, tanıyar səni. Mən bu ölümü özüm seçməmişəm ki, göydəki mələklər qınıyar səni. Bu 21 ildə gördüklərimi Nizami olsaydı bəşər yazardı. Bu 21 ildə gördüklərimi Nizami olsaydı bəşər yazardı. Hələ bu qədər insanların sirrini Nəsimi qalsaydı əsər yazardı. Nəsimi qalsaydı əsər yazardı.